Vətənim bu dar günündə ürəyim dözmür. Bunu eləməliyəm. Ən azından ürəyim səni bir tapar. Sözlər Azərbaycan xalqının milli mübarizə simvoluna dönmüş milli qəhrəman Mübariz İbrahimova aiddir. Mübariz İbrahimov 7 fevral 1988-ci ildə anadan olmuşdur. Mübariz əskərliyə gedəndə 22 yaşında idi. Bu yaşda insan həyallarla yaşar. Mübariz uzun bir ömür yaşaya bilərdi, amma hamımızdan fərqli bir yol seçdi. 19 iyun 2010-cu il saat 23:30 radələrində Gezir Mübariz İbrahimov tək başına 2 ordu arasındakı 1 kilometrik minalanmış sahəni keçir. Ermənistanın çox sayda əskər və zabitini məhv edir. Sonra isə düşmanın öz silahlarını özünə qarşı istifadə edərək 5 saat onlarla tək və tək döyüşür. Səhər saatlarında qeyri-bərabər döyüşlərdə qəhrəmancasına şəhid olur. Beləliklə, öz adını tarixə yazır və hər bir Azərbaycanlının ürəyində həmişəlik məskən salır. Doğum günün mübarək qəhrəmanımız, Azərbaycan xalqı səninlə fəxr edir.